Məsələn, Xalerik burada birini qaldırsın xarakteri, bəyələr özünü oxudu. Kim Xalerik özünü görmüşdür bayaqların? Daha çox. Hə. Siz zəhmət olmasa qalxın bir dəqiqə. İndi birazdan 4 nəfər gətirəcəm bura, istəyirəm bunu bitirim, sonra gətirim. Xanım, məsələn, evdə valideyn üstünüzə gedərsə, bu gün evdə maraş qoyacaqsan, evdə oturacaqsan, eşitdin mənə? Necə cavab verəcəksiniz? Yox, siz də qalxın, siz də qalxın. Hə, siz necə cavab verəcəksiniz? Amma siz nə edərdiniz? Evdə mələ çıxma, evdə ol, işdin məni. Amma sənin də görüşün var, deyək ki, iş görüşmən var, nə bilim bir imtihanın var, yaxud və s. və s. Piknika gedəcəksən, necə reaksiya verəcəksən? Həqiqətən çıxmalı da, yəni, o qədər yəni. Hə, o sangvinik var idi bayaqları. Hə, sangvinik. Qaldırın xanım, buyurun, buyurun. Hə, siz yaxındasınız deyə ona görə qaldırın. Sangvinik dediniz də. Hə, siz nə edərdiniz? Hələ oradan deyin görək. Hə, hə? Hə. Ailəmə çox böyük saygım var, yəni çox sevdiyim bir şey, əgər ailəm... Amma oturardınız. Otursam da mən öz o qədər əyləndirəm. Yox, suları dilə tutardınız, daha çox dilə tutardınız. Mən elə yay suları dilə tutardınız. Necə dilə tutardınız? Hə, bəli, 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 100%. Sangviniklər çıxış yollarını çox qəşər bilirlər. Əgər bir işin kimisə bir problemi var, sangvinik gətir sənə kömək edəcək bütün problemlər. O barədə yaxşı ustadılar, bacarırlar. Amma flegmatik görürsən, dedi ki, mən oturaram, getmərəm. Xalerik dedi ki, mən gedərəm. Amma sangvinik deyək mücərrət mənada, məcazi mənada deyir ki, dilə tutaram. Amma biri qaldı. Xalerik dedi, melanxolik. İndi əyləşin görə melanxolik nə deyəcək, aman Allah. bununla bir videosuna baxaq. Lonely, I'm Mr. Lonely. I have nobody for my own. I'm so lonely. I'm Mr. Lonely. Wish I had someone to call on the phone. Flegmatik bunu elədi. İndi görək melanxoliklər nə edirlər yazdırlar. Aman, aman. Əslində melanxoliklər üçün gələk ikən onlar. Onlar bütün dünyada yardım yaşayırlar. Melanxolik insanlar su tərkibli insanlardır. Flegmatiklər isə hava. I'm Mr. Lonely. Melancholiklər isə daha çox I wish that I could go. Ağrı çəkər, kədər çəkər, bütün problemləri çəkməyi xoşlayar. Orada oxuyun biraz, yəqin ki özünüzü orada görə bilərsiniz. Nisbi mənada görmək var. Melancholik insanların, bu dəqiqə hanım, melancholik insanlarda daha çox dözümlülük də var, o da var. Məsələn, mən deyərdim ki, melanxolizmə meyli insanların çoxsu dərvişlərdir. Çoxsu, məsələn, deyək ki, həyatın çətinliklərini üzərinə götürməyi bacara bilənlərdir. Amma zəif temperamentlər var. Zəif nə deməkdir? Yəni, biraz təsirlənirlər, rahatsız olurlar. Amma gəl ki, sir sağlamaqda melanxoliklər daha çox güclü olurlar. Nə sirrin var? Gəl melanxolikə danış.
İskoç dayanacak, danışmayacak. Ama onu gel bedene holerika sizleri danış. Aa, diyor, ne baş verir? Problem ondan ibarettir ki melankolikler mesela hayata biraz şeyle bakırlar. Hayata fani bakırlar. Her zaman düşüncelerinde ahiretin olduğunu fikirleşirler. Daha çok oran meyillidirler. Yani Dizel Süleyman obeseler ne demek? Meyilli değiller. Melankoliklerde bu daha çok üstünlüğü teşkil edilir. Her şeyi böyle kosmopolik yanaşmak veyahut da metafizik yanaşmak. Bu yanaşmalar melankoliklerde daha üstünlüğü teşkil edilir. Mesela bir kalerik insanın metafizik boyundan bir şey danışmasıyla melankoliklerin danışması arasında fark var. Mesela tutalım ki bir kolerik anladı. Allah var! Ama melankoliktir. Allah var. Flegmatik anladı. Allah var diyesen. Öyle değiller. Sangevinik içinde diyor, araştırarım diyorum. Neter ona yanaşın. Yani bütün problemlerde ne durur? İnsanların karakterinin elastikliği. İnsan ona göredir. Kim olursan ol, yine gel. Yani Mevlana'nın tabiriyle desek, insan ne olur, kim olursa olsun o karakterini düzeltip düzeltmesiyle çalışmalıdır. Bunun da bir videosu var. Bakak ve inşallah az kalıp. Silver screen and all its sad goodbye. I'm never gonna dance again. Guilty feet have got no rhythm, but it's easy to pretend. I know you're not a fool. You should have known better than to cheat a friend, waste the chance that I'd been given. So I'm never gonna dance again the way I danced with you. Yani ki orada özne gelenler var, öyle mi? Dört nefer isterdim gelsin, Zahmet olmasa siz gelin. Ha, birinci siz, aha böyle. Tural gel, yanında durup. Gel gelin anlatma, sen zaten sanki bir ikisin. Sadece fark edemir. Gelin gelin. İki nefer de gelsin, gel Süphan. Sabu. Ama siz aynı karakterli siz, ne bir yoktu, gel. Hanımlardan buyurun. İndi herhalde dört neferi gelsin, mikrofon Zahmet olsun. Siz Zahmet olsun, burada durun yanımda. Tural sen onların yanında. Hanım siz de, tabii Süphan'ın yanında Zahmet olsun. Buyur. Yok, yaşlı Sviska'dan sual vereceğim, Zahmet olmaz. Zahmet olması orada durun. Demek burada bir mesele var. Ama burada danışın ki zaps olsun. Avtobusda gidirsiniz. 325 ile gelsen Hırdalan'a derse imtihanı, sergilenme. Birden maşının arka tekeri patlıyor. Patladı. Bu zaman maşın başladı lenger vurmaya. Senin ilk reaksiyon ne edeceksen? Mesela mikrofonu almam. İlk reaksiyon. Aha. Sakin numara. Sakin olacaksan. Evet. Cemaat haykırır, sağır, kışkırır. Yok, ben bizde bir şey yok. Sizde yok. Tural sen ne ineceksen? Ben esiyorum, aklımda nasıl düşün. Avtobus dayansın düşün. Ama dayanmır, maşının engel vurur sağa sola, aşmağa doğru gelir. Sonunda ona kaba veren. Süphan'a verin. Süphan sen ne gidersen, maşın tekeri patladı. Kadınlar kışkırır, kişiler haykü salıp. Ama ana seyredir. Bir herhalde ilk evvel özümü düşünürüm. Özümü koymaya çalışırım. Avtobus dayanmadan sonra düşerim. Öyle ama gidip diyersen mi ki, ay şofir, bu ne sürmeydi, sürebilmirsen.
Deyərsən mi? Hə, nə tər deyərsən, mən o maraqlı. Mən biləm sən zaten deyəcəksən. De görək, nə tər deyəcəksən, amma bura deyək. Biz biraz müəllimləri deyək, demagoguq. Bilirəm, bilirəm. O baxımdan yəni, bir ilk reaksiyam yəni. Sən indi məsələn, arxada oturmuşsan, amma şofer səndən bir nə qədər qabaqda məsələn, şofer orada. Oradan da qışqıracaqsan, hə, şofer, ötürürsən başını, belə qışqıracaqsan. Bəli, müəllim, qışqıraram ki, mənim bu nə sürmək? 100% qışqıracaq, buna əminəm. 5 ildir tanıyıram. Süfan, sən nə yerdin? Deyərdin, ay şofer, elə sürmə, ya, baş. Yoxsa, nə tər? Normalde mən qıraqdan izləyərdim, çünki 30 nəfərlik, 40 nəfərlik bir avtobusda ən azı bir nəfər qışqıran olacaq. O qışqıran da ki, bəs eləyər məndə avtobusda. Sən nə yerdin, Tural? Hə, şoförə nə deyərdin? Heç nə? Biraz yerdim, diqqətli ol. Diqqətli ol, maşın gedir, tutsam biraz yerdən aşağı açmağa doğru. Heç nə? Demək ki, belə imiş. Bax, sangvinikin təmiz sangvinik, belə bomba düşsə də partı. O sanki ki, sen ki, mən burada necə xilas ola bilərəm. Verin xanıma. Hə, xanım, siz nə edərdiniz? Hamı necə mənə edərdi, yəni qışqırma özüdürüm. Yəni, çərə varsa onu edərdim. Məsələn, hamı burada da. Aha. Yəni, durub gedəb, düşmək olarsa düşərdim. Amma belə düşmək olursa, indi özünüzü qorumağa çalışardım. Və heç getirsə deməzdim, şöbə etsə deməzdim. Eləmi? Məsələn, maşında qulağı ağır eşidən bir adam ola bilər. Eşitmirək, bilmir nə baş verib. Gəl, a qızım, a balam, orada nə olub? Onu necə başlayacaqsan? Belə belə başlayacaqsan, başıma alışıqsın. Necə başlayacaqsan? Mənə o maraqlıdır. Yaxşı olasın. Hə, o eşitmir axı. O necə başlayacaqsan? Hə, necə başlayacaqsan? Mən bura baş, bura, bura. Qulağına yaxınlaşa, yaxınlaşa. Hə. Yaxınlaşıb qışqıraram. Axala, başını aşır. Öləcəyik biz. Ha birden o kadın steriliğe baş verdik hafta, ay her ay ölürük. Öleceksin benim, onsuz öleceksin değil mi? Tamam, soruları değiştirelim, iki tane test bitiririm. Bu karakterin müeyyen hususiyetlerinden gelir söhbet. Bizim talebelerimizin bir üçünü tanıyan, hanım siz bizim üniversitede bir talebesiniz. Ha onu tanımadığım için özür dilerim. Adınız nedir? Sevda. Ha, Sevda Hanım. İkinci bir sual. Manalı bir hadise. Tutalım ki siz piknike gittiniz. Bu sual hamı aitti. Qəşəşsə getdiniz Qubada, qəşəşsə istirahat edir, düşdünüz maşından. Bütün hər şeyi düşürtdünüz, qoydunuz, hamı getdi gəzməyə, istirahat eləməyə. Amma baxdınız ki, adamların biri yoxdur. Onu necə tapardınız? Hə. Gələn adamlardan 11-cisi yoxdur. Özdə xanımdır. Onu necə tapacaqsan? Bakıdan gəlməyib, yoxsa yolda... Yox, siz qrup olaraq, tələbə olaraq bir qrupda oxuyursunuz, gedmişsiniz istirahat eləməyə. Şüvənli qaldıraraq, müəllim, gedərək polisi verir. Meşənin içində şüvənli necə qaldıracaqsa, polis yoxdur orada. Uşaqları oradakı olan, yəni... Onu necə təşkil edər? Bura danışırız, adı gedir. Məllim, oradakı insanları adaptasiya etmək və insanları hamısını oradakı olan tələbə yoldaşlarımızı... Yəni, iş bölgüsünü necə qurardın? Məlim, qrup şəklində bölərdik və hər kəsi bir tərəfə paylaşdırardım. Turan, sən nə edərdin? Mən bir... də işi dayandırardım, üçsüz adam saynamadım. Məsələn, necə deyirsən, ay Sevda, Sevda, ay Sevda, haradasan, belə? Yox, elə yox, yəni. Qrup şəklində gedim axtarardım. Elə mi? Sən necə axtarardın? Mən iki əvvəl mənim, deyəm, qızdır, elə mi? Maraqlı bir sübancaqlı. Ama mənim, işini kəvvəl araşdırmaq mənə lazım. Ha. Ki, bu qızı altın səbəb kim görüb, hazə görüb, neyini. Ondan sonra bir-bir qruplaşmaları elə bölmək lazımdır ki, o adamlar gelib özləri də itməsinlər. Hə. Qayda edilsinlər də. Maşallah, beyin işdir, özləri itməsinlər. Xanım, siz necə tapardınız o xanımı? Belə, yəni ki, telefon varsa telefonla, belə maqlar çox narkot olmazdım. Belə də, yəni, əlimiz çatmaq qədər taparsa da, veya da özünüzü... Ooo, maraqlıdır. Axı bu itib, buna məsulsuz. Yəni, indi biz həmin yolu təzən geri qayrıma onu tapmalıdır, tapa bilməkdir, yəni ki, getməkdir. Onsuz gələcəkdir. Onsuz da gələcəkdir. Sonunda necə tapardır? Məsələn, sən onu tapmalısan axı. Yəni, hamını mənim, belə deyim, adaptasiya edərək, kim görüb axırıncı dəfə, yəni qardaş edir ki, analiz etmək və daha sonrası qrup şəkildə... Siz olduğunuz yerdən qabağa gedərdiniz axtarmağa, yoxsa olduğunuz yerdən arxaya gedərdiniz axtarmağa? Qabağa gedərdim, mən. Eləmi?
Niye kabağa gelirsen? Ha, arkada kaldı gözüm. Elimizin kaldı. Tamam, değerlendiren şovları. Anlaşın. Çok sağ olun. İsterdim bir mevzuya da bakak. İnşallah yine getireceğim bura. Az kalıp bitirme üzereyim. Burada karakterin hususiyetlerden biri menfi ve müsbettir. Menfi hususiyetler gördüğünüz gibi bu tip insanlardır. Yakin ki orada siz özünüzü okuyursunuz. Fitneçi, yalanlanışan, daha çok bu tip meyiller. Hatta mukaddes kitabımızda bile bu hakta çok güzel bir aya var. Eş-Şems suresinden. Bu tip keyfiyetler, hususiyetler sizde yakin ki yoktu. Yoktu. Ama biraz var. Herden çıkır. Hanım, hangi keyfiyet sizde var buradan? He, kolerik. Benim. Mesela o nece var? Ara karıştıran. Mesela şimdi siz bir müessede işliyorsunuz, orada da ara karıştırarsın mı? He. Tamam, şimdi öbürsüne bak ha. Bak, koşturan insanlar samimi olarak diyende doğrudan güzel olur. Ama bu bir numunedir. Yani bunu aradan zaman zaman kaldırmak. Mesela burada hamı beyledi. Bu müsbet. Bu hamı da var. Biz hamımız mesumuk, köyden düşmüşüz meleğin. kim samimiyeti daha çok sevir? Oo, maşallah. Ama koy şimdi bir tane Cemile desin. Cemile Hanım nedir samimiyet size göre? He. Ha. İndi deyin görüm, samimiyet yormur mu seni? Çok samimi olmak yormur mu seni? Yok, yorur mu seni o samimi olmak? Nece yorur? Mesela nece yorur, cevaplandırsın bir başkası. Ha, İkbal de göreyim. He, bak sen çok samimi olansan zaten sen bellisin. He, mikrofona zahmet olmasa? Eski gözlemci. Sen samimi olmuşsan mı dostlarla? Ama onlardan samimiyet görmüşsen mi karşılık? He. He. Ama ben yine gel ki insan devamlı olarak samimi olmalıdır. Öyle değil mi? Yani o karşı taraf ne istifade etse de hara kadar? Ben ama o karşıdaki insanın samimilik görmeyen de o insanın böyle eserlilik yaranı yani samimilikle bitir. Doğru. Ama bizim araştırmamız oldu ki insan indi eyleşin. Bas sabır insan için önemli bir şeydi mi karakterine göre? Sabır. Bu biraz arkadakiler kimdi? Ha, buyurun Rana Hanım. Ha, sabır nedir size göre? Bak sizin karakteriniz, duygularınız. Sabır bence insan için daha vacidir. Mesela? Sabır olmasa başka yani hata da gelebilir. Mesela siz ne kadar sabırlısınız? Hara kadar sabırlısınız? Karşıdaki insanlar başa düştüğü kadar sabırlı. Eğer ben bir komşu sana pisliği eliyir, zibili senin kapına tökür, ne bileyim ve suyu senin kapına tökür vesaire ve sen bunu sursan, sabredirsen hara kadar? Bilerek edersen, sabırsın deyip kaçacak. Hıpsi olacak.
Səbirsizliyin daşında nə baş verir ana xanım? Aman Allah. Aha. Küsürsən? Yox, küsürəm yox. Gələn səhərləyəndə acığın çıxabilirəm. Acığın çıxabilərsən. Hmm. Təşəkkür edirəm, əyləşin. Sübhan, sən bəla demirsən. Buyurun xanım, deyin. Səbriniz daşanda nə edərdiniz? Səbrinizi artıq üstəliyirlər. Teşekkür ederim. Değerlendirerek kalın cevabın. Teşekkür edirəm. Çox sağ olun. Çox sağ olun. İndi gəldik bir məqama, xasiyyət. Uşaqlar, xasiyyət nədir? Xarakter nədir o zaman? Bax, bunu da izah edək. Artıq bitirmək üzrə az qalıb. Xasiyyətlə xarakter arasında fərq var. Xasiyyət insanın xarakterindən cilvələnib gələn, xarakterində yer alan xüsusiyyətləri xasiyyətinə çevrilir. Məsələn, yalan danışmaqlıq, ara vurmaq, qalaşmaq, söz gəzdirmək, bu onun bir xasiyyətinə çevrilir. Nəyə görə? O bir vərdiş etdiyinə görə. Xarakterində məsələn hər hansı bir baza var, o bazadan ötülür onun xasiyyətinə, davranışı, hərəkəti, danışığı, tonu, özünü göstərməyi. Məsələn xasiyyət, onun xasiyyətidir məsələn deyək ki, çörək yiyəndə marçılatsın, xasiyyət. Çay içəndə pürsün. Məsələn, çörək yiyəndə eləsin. Və onun bir xasiyyətidir. Məsələn, onun bir xasiyyətidir ki, tutalım, adamla söhbət edəndən sonra başlayacaq mürgüləməyə, yatmağa, qarşında adam olmağına diqqət eləməyəcək. O bir xasiyyətə çevirir. Yəni, xasiyyətin çox formaları var. Bir dənə burada bir filmimiz var. Ona baxaq və dəyərləndirək. Solmaz, bura gel. Ne var Dilara? Solmaz, apar yaşıl renkli fırçanı, bir İsmail'a. Tapşır hasarı renkli. Yaxşı. Ancak öz adımdan değil. Yaxşı. Baş. Solmaz bacı, mən rəngləyəcəm. Dedi ki, sən rəngləməyəcəsən. İsmail rəngləyəcək. Nə deyirəm ki, indi ki deyirsən əli rəngləyim də. Rənglə. Bax belə. Çox döyürdün, dönməsən yol çəkməyə. Gidəcəksən baş tutmadı arzun İsmail. Çox oğlandın, ayılan tezdən oyandın. Bəs nə oldu tikintiyə getmədin qaldın. Hə, getmədin qaldın. Yenə başladın? Şurla, şu an sənə sanmışım. Bəl, al, al, bəs dur. Mən sənə dedim ki, dinini saxla. Bəs dur, bəl. Dilara xala gəlin. Hancıracağım. Bırak. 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 İsmail, bunların hamısının günahı sendedir. Atam ben tikinti yaparmadı. Aparmadı.
onu incitməyi, iş görərkən onu qıcıqlandırmağı, bax o qıcıqlandırmalar bir xasiyyətə çevrilir. Aranızda var mı elə adamlar ki, məsələn, tutalım ki, biri məsələn, deyək ki, belə də xoşlanmır ondan, məsələn, ondan bir xoş, əldə elədiyi nailiyyətlər, başarılar, onu qıcıqlandırar. Məsələn, bəzən görürsən, elə bacı-qardaş arasında olur. Məsələn, deyək ki, məsələn, qardaşı iş görürsə, bacı gəlir, onu qurtdalayır, otağına girir, çıxır, girir, çıxır, girir, çıxır. Həm nəyəsə göyə yığışdırır, nəyəsə göyə götürür, həm nəyəsə diqqətə çəkən bir şey olur. Bax, bu qıcıqlandırmalar onun o, deyək ki, xasiyyətinə çevrilib. Məsələn, bəzən deyir ki, sənin xasiyyətindir evdə problemi çıxartmaq, problem yaratmaq. Bax, bu xasiyyət nə deməkdir? Xasiyyətin öz etimologiyası xarakterə dayanıqlıdır. Xarakterdən gələn keyfiyyətlərin elə bil ki, tətbiqini yerinə yetirir. O xarakterində olan cəhətləri xasiyyətinə çevirib onu tətbiq edir, onu həyata keçirir. Bunu həyata keçirir dərkən, müsbət bir şeylərlə həyata keçirməlidir, deyə düşünürəm. Dəyərli uşaqlar, biz indi bax buna gəldik, istərdim bunları bir-bir sizə göstərim və az qalıb artıq bitiririk. İnsan ümumiyyətlə şuur altı varlıq olaraq, şuur, insanlar şuur altı prosesini bir varlıq olaraq hər zaman araşdırır. İnsanın önündə duran ən böyük başlıca cəhət onun şuurun altında olan prosesləri analiz edib onu ağlı şəkildə təhlil eləməlidir və ağlın gücü vasitəsilə xarakterinə yansıtmalıdır. Əgər biz bayaqlara dedik, şuurumun altında hər hansı bir təhlükəli bir meyar varsa, ağıl vasitəsilə mən ona təsir eləməliyəm. Ağlın gücü vasitəsilə mən onu analiz eləməliyəm, analitik yanaşmalıyam. İnsan bir nəfsə malikdir, insanın xarakterində nəfsi keyfiyyətlər yer alıb. Nəfsinlə bilirsiniz, çoxlu növləri var. Məsələn, bir qrup alimlər deyir ki, nəfsin 3 növü var. Bir qrup alimlər var, deyir, nəfsin 7 növü var. Bir qrup alimlər var, deyirlər ki, şərq alimləri 11 növü var. Nə deməkdir? Məsələn, deyək ki, şərq alimlərinin toplumundan gələn kitablarında göstərilir ki, nəfsin ən təsir göstərdiyi, xarakterə təsir etdiyi şey insanın metabolizmindəki yerləşən heyvani keyfiyyətlər, heyvani dəyərlər. Yəni, insan bu heyvani dəyərlərinin xarakterinə yansıdır. Yəni, insandakı o heyvani deyək, o bir əmarə anlayışına gəlir termində. Yəni, bu bir nəfsin dəyərləri odur ki, insan o heyvani, şəhvani duyğularını analiz eləməlidir, bir tənzimləməlidir. Yəni, bu xarakterə yansımamalıdır. Bəzən görmüşsünüz, insan oturur çörək yəndə, ləzzətlə çörək yeməyi xoşlayır belə, ləzzətlə yer belə, mahnı oxuyor ya, belə, oynayır, yemək yemir, elə bilirsən ki, belə, bilmirsən, belə bir ləzzət alaraq yemək yiyir. Bu, insandakı xarakterinə yansıyıb. Məsələn, normalda yemək yeməyin müəyyən bir ölçüsü var da, adabı var. Amma insan var yemək yeyərkən, məsələn, elə qəribə bir yemək yeyir ki, baxırsan ki, ilah, bu nədir? Ay kimi, ağzından tökülür belə. Bunlar hamısı yapışır bütün, üst, baş. Bax, bu bir şəhvani bir istək, ehtiraslı bir istəkdir. Biz bilirik ki, xarakterdə cərəyan ilə amillərdən biri də insanın nəfsində oturan ehtiraslardır. Ehtirasın da 5 növü var. Ehtiraslar, birinci ehtiras qəzəbdir. Ki, insan qəzəblə, hər şey qəzəbli, o kinayəli, məsələn, aqresiyalı. Bax, bu qəzəb budur. İkinci ehtiras insanın mala, dövlətə, vara olan ehtiras. Var, o istəyir ki, azdır, biraz daha çox olsun. Onda olmasın, bundan ondan daha çox olsun. Bax, bu ehtirasın ikinci növüdür. Üçüncü ehtiras növü də var ki, insan xoş deyir, məsələn, deyək ki, ən bahalı maşın, ən bahalı deyək, telefon, ən bahalı saat, ən bahalı kostüm onda olsun. Ən böyük gözəl ev onun olsun. Ehtiras. Bax, bu hamısı xarakterə yansıyır. Bəzən fikir vermişsiniz, deyirsən ki, nə inirsəniz, sən, məsələn, bunu elə bu müəyyən bir ölçü olsa bəs eləyərsənə. Yo, bax, azdır, bu nədir ki, nətər yəni. Cəmal vertolyotla gedir, edərsən. Yəni, bu anlayış ehtirasdan gəlir. Bir ehtiras da var, üzr istəyirəm, cinsi ehtirasdır. İnsan bu ehtiraslarını, bu duyğularını xarakterinə yansıtmamalıdır. Bəzən fikir vermişsiniz, elə uşaq oğlan və ya elə qız uşaqları var ki,
Onlar məsələn daha çox ehtiraslı olurlar. Məsələn, tutalım ki elə uşaqlar var ki sevəndə o bilmir onu sevir yoxsa onu ehtirasla sevir. Onu ayırt edə bilmir. Məsələn evlilik, məsələn evlənmə prosesi gələndə o bilmir onu sevib evlənəcək yoxsa ehtiraslarla evlənir. Yəni onun gözəlliyi, onun cazibəliyi, onun cazibədarlığı. Bunlar çox önəmlidir. Onun görə ən başlıca cəhət o ehtirasları xəstələndirməmək. Çünki elə insanlar var ki, onların xarakterində xəstə ehtiraslar yer tutur. Məsələn, xəstə qısqancdır. Görürsə, insan var, qısqanır. Elə deyilmi? Normalda biz birimizi qısqana bilirik. Normal bir şeydir. Bir də var ki, sən onu xəstə bir qısqancdığa çevirirsən. Paranoid bir qısqancdıq yaradırsan. Hər şeyi qısqanırsan. Deyirsən ki, ancaq məni görəcəksən yuxuda. Məni fikirləşməlisən. Mən sənin fikrində olmalıyam. Sən məni fikirləşməlisən. Ancaq mən. Məni düşür. Bu, bütün bu, o artıq xəstə bir qısqancdıqdır. Eləçinə qızlar da var. Məsələn, elə qızlar var, deyir ki, mən istəyirəm ki, mənim nişanım ancaq məni düşünsün, məni fikirləşsin. Ancaq mən olum onun beynində. Elə oğlanlar da var, deyir, mən istəyirəm ki, mənim istədiyim qız ancaq məni fikirləşsin, məni düşünsün. Yuxuda da durquzanda bilim ki, o məni fikirləşir, məni düşünür. Xəstə bir normal. Amma bütün hər bir şeydə ümumi bir ortam var ki, yəni insan nəfsi dəyərlərini xarakteri söküyüb orada müəyyən müsbət tərəfə yönəltməlidir. Nəfs insanın ehtiras bildirən, ehtiyaclarını ödəyən bir mərkəzdir. İnsan onu hər zaman tənzimləmək məcburiyyətindədir. Hər zaman məcburdur onu tənzimləsin. Dəyərli uşaqlar, bir dənə aşıya çıxın bir 30 saniyə, belə deyək. İnsan üçün ən çətin məşəqqətli hal, mən deyərdim ki, insanın ehtiyaclarını ödəmə halıdır. Biz bilirik məşəqqət nədir? Məşəqqət çətinlik deməkdir, əziyyət deməkdir. Ən böyük məşəqqət insan üçün, ən böyük ağrı, ən böyük çətinlik insanın ehtiyaclarını ödəməkdir. İnsan ehtiyaclarını heç nə ilə ödəyə bilməz. Ehtiyaclar bir dənizdir, okeandır, vadidir, bitmir. Hər zaman insan nəsə istəyir. Bunun üçün də insan bunun bir balanslaşdıra bilərsə, o artıq onun xarakterində müsbət bir şey olar. Baxarsan ki, kamil bir xarakter, kamil bir düşüncədir. Yəni, deyə bilər Hüseyin müəllim, nə deyirsiniz? Yəni, biz artıq heç də istəməyək, heç də bizə lazım deyil, audit bir xəstəliyə tutulaq, elə baxaq ancaq elə insanları key belənçilə. Yox, insan istəməlidir, amma o istəklərini analiz eləməlidir, keyfiyyətini dəyərləndirməlidir. Nəfsi istəklər insanı bəzən görürsən ki, aşırı bir ifrat aparır. Bunun üzərindən durması lazım və qəlb xüsusilə burada mən istərdim insanın düşüncəsi haqqında deyim. İnsan hər zaman düşünəndə müsbət düşünə bilir, bir də mənfi düşünə bilir. Düşüncələrimiz bizim üçün ən böyük, belə deyək, ən gözəl bir mərkəzdir. Biz hər zaman düşüncələrimizdə yeniliyi axtarıb köhnəni aradan qaldırmalıyıq. Amma bu bizim düşüncələrimizi, belə deyək, zədələməməlidir. Bəzən insan düşüncəsində yaxşı şey fikirləşə bilmir. Məsələn, bir iki nəfər istərdim səhnəyə gətirək. Kim rahat gələ bilər? Süvan, gəlmirsən. Tamam xanım, gəlin görək. Gəl, Fərid bəy. Çox sağ olun. Xanım, adınız nədir? Rüqəyyə. Rüqəyyə, biraz zəhmət olmasın, yaxın durun. Rüqəyyə xanım, sizin üçün, bax gördünüz, şuur altı, ağıl, nəfs, qəlb, ruh, hələ ruha gəlmədi. Bu anlayış sizə nə verir? Bax, indi siz baxırsınız, dinləyirdiniz. Siz bəlkə də şuurunuzun altında qaranlıq bir dünya belə olsa, fikirləşərsiniz ki, bunun bir çıxış yolu var, axtararam, özümü ona xəstələndirmərəm. İndi sizin üçün nədir nəfs, qəlb, düşüncə, nə olan şeydir? Siz necə düşünürsünüz həyatda? Məsələn, dostluq sizin üçün nədir? Oğlanla qızın dostluğu tuta bilərmi, yoxsa yox? Yaxşı sualdır. Yan, işləmir, işləyir. Hə, yanır. Məncə tutmaz. Tutmaz? Niyə görə? Maşallah. Məsələn, amma sonu toyla qutarır. Gəl yürə, gəl, bilən, dolusan, gəl. Ürəyin doludur, maşallah. Bu gözəl oğlan bizim universitetimizin məzunudur.
Hem de magister diye sen oku. Ha, inşallah bu güzel olanı biz 5 yıl burada gördük. Bunun böyle aşklı, şöyle enerjili, çok saf düşünen, her zaman yeniliği aktaran. Şimdi görürsün maşallah sizin karşınızda. Kardeştir seninle. Benim vergiler nazirinde. Maşallah görürsen vergiler nazirinde. Dostluk emek lazımdı bak. Bir tane hanım desin size indi vereceğim. O bitirsin. He hanım. Dostluğu tutmaz. Sebep nedir? Yani dostumla paylaştığım şeyleri. He. Oğlanla paylaştığım şeyleri. Öyle mi? Yani ben de... istersen bir hadiseye esasen iyi görünen bakır. He. Mesela bazen görürsen ki oğlanla üzülürüm. Bazen görürsen ki kızlar. Bir grup kızlar. Bir grup. Oğlanlarla dostluk edirler ve sırlarını oğlanlara paylaşırlar. Mesela diyelim ki öz nişanlısıyla görüşmüştü istediği bir oğlan var. Gelip sınıftaki dost oğlana danışır. Ama niye danışır o zaman? Herhalde bazı kızlar onu diğer kızlar kıskandığıyla alakalıdırlar. Ama ben cihazı değil. Siz oğlanlara sır verersiniz mi grup yoldaşlarınızdan birine? Şey. Niye? Oğlanlar sır saklamak bacar mı akı? Yok sır verer ama yani dost kimi paylaşmaya bir dertleşmeyi. Oğlandan yok. Sir yok. Mesela bakırsan ki yaxşı oğlanı bilsen ki sen sırayı gezi demez. Ama bir karşılığında bir kızdasla oturup danışına kim oğlanla danışabilirsin. He. İndi göre bu güzel oğlan ne değil? Bak sen mesela öz sırrını mesela diyen ki bir kıza danışarsan mı? Danışırım ben. Öyle mi? Maşallah ne ter danışırsan bak. Kızla kızın dostluğu ve oğlanın oğlan dostluğu tutuşmuyor. Benim fikrime göre. Neye göre mesela oğlan kızı oğlanı kıskanır, bakıllık mesela. Kız da kızı kıskanabilir. Çok doğru. Bakıllık analiz edilir bak. Ama mesela oğlanla kızın mesela bir dostluk etmesindeyse karşı taraftan hiçbir kıskançlık olabilmez. Öyle mi? Benim özümün hayatımda da mesela bir kız dostum var. Ha. Onunla ya her bir şeyimi, her bir problemi ben de onunla bölüşürüm, o da benimle. Ama sen ona problemlerini söylüyorsan mesela başka bir sırlarını da söylüyorum. Sırlarını söyl. Sabahları mesela o kızla münasebetler bozuldu. Bozulabilir mesela o yok mesela o aile kurdu. Mesela onun aile kurduğu adam kıskandı. Dedi oğlan kim sana mesajlaşırsan bu nedir? İzazı vermeler. O zaman o sırlarını senin açabilir. Açılmaz efendim. Öyle mi? Eğer o insanın özünden açsırdım efendim. Açmak veya açmamak. Öyle mi? Eğer insanın dahilinde bir sirri saklamak kabiliyeti varsa isteyip sersi günü efendim ben onunla münasebetler bozulsa bile o sirri... Ama değiller alimler değil ki psikologlar. Değiller ki kız, hanımlarda fitretlerinde duygusallık daha çoktur. Yok. Yani o duygusal yanaşabilir. Biraz onlar sebeştirdin, o da ki sana karşı değişecek. Bak, o biraz onlar sebeştirdin de değişecek sana karşı, bak. Olabilir. Olabilir. Ama değişenden sonra o senin sırrını açıp diyebilir o bir kızlara. Gel bak, yakışı eledim, dedim. Görün Ferit ne deyin? Ferit, maşallah, sen dolusan bilirim, başla. Şu sağlığa gelmemişti. He. Ben bu yakınlarda bir yarışma... Yok bilirim, sen kız dostun yoktu. Ama sen dostluk eliyersen bir kız geldi sana dese ki Ferit, ben senin dostluk eliyim. Sen yaxşı fikirlerin var. Sen liderlik kabiliyetin var. Sen böyle başarılısan, çoğulu kitaplar okuyursan. Mesela senden yaxşı bir, necə deyirler, numuneler götürürüm. Sana hansı numuneler göstereceksin? Ben bir falanca bir şey topladım. Yani bizim bu bazı yaşadığımız sert bir şeyler var. Biz araçlarında görüşürüz. Aslında tarih şey var ne? Mesela ne olurdu da? Yani bu tutuşmayan bir şeydi. Öyle mi? Yani düz yanında biz yanlış yanında sertle götürüp çıkmıyoruz. Tabii mantıksız oldu. Maşallah. Yani aynı şekilde de evim de. Evim biraz zarafat tarafına vardı da mesela hani. Ama yani tutuşan bir şey değil. Tutuşan bir şey değil. Ama niye göre tutmur o maraklı? Yani şahsi fikir değil. He. Ama bu günlerin yaşanan problemler ki var. Size de psikolojik yanınıza gelenler görürse ne kadar eskise gelenler ben de görürüm. Yani bu meseleler de nereye geldi geldi. Ama biz tarih itibariyle araştırmanı görürüz ki biz bir şahsir evvel Azerbaycan'da da yani oğlan ayrı, kız ayrı okuyordu. Hemen fikrime göre de yani hiçbir problem yok. Sen biraz muhafizekarsan. Elvin biraz liberal. Ama siz daha çok radikal. Öyle mi? Ki yok evet. Olmamalıdır. Öyle mi? Ben olabilir. Sadece iki mesele sivri diyebilirler. Sen de seyredersin ama ben işler var ki dostluğu tepsi sivrilerime ne olur? Mesela bir iş yönünde kız beraber verip eylememişsin. Kızlarla oğlanlara münasebetlerinde maşallah eller gönlüne geçen kalkıp sevinirim. Oğlanlarla kızların arasındaki münasebetlerde biz bilirik.
bir paylaşım var. Bu paylaşım sosyal bir paylaşımdır. Bu oğlanla kızlar arasında dostluk, münasibetler arasında qurulabilir. Məsələn, səmimi bir münasibetler. Yani o senin bir bacın, o senin bir doğman, sana bir empati olarak yanaşmalısın. Yani sen ondan o səmiyyətindən, sevgisinden suistifadə edememelisin. Mən inanıram ki, Elvin dostluq ilə de insana səmimi olarak olduğu için. Yani Elvin çok səmimi bir adamdır. Yani neye necə baxır, ona yine de deyebilir. Bu insandaki büyük bir cesaretti ve inanırım ki onun o samimiyetinden doğur ama ona bir bacı kimi, bir doğma kimi bakır. Onun samimiyetinden suistifal etmek adına bakmır. Öyle değil mi Melek Yeliz? Doğru. Yani, buyurun. Böyle gözlerdi. Bizim uşaq haftığı bir 10 yaş içinde. Elediğimiz dostluk başka bir şeydi. Hem uşağıyla, ne bileyim, konşuyla oynuyordu da uşaq. Ben. Artık müəyyən bir hisler ki yoktu. Ben. Ama yarın müəyyən bir yaşa çatır, artık hisler farklılaşır. O dostluk dediğimiz şey, yani getirir uçurumlara çıkartabilir. Mən istəyirəm, çıxış eləməyənlər. Yaş, orada bir xanım var, hə, bu xanımlar desin, üzr istəyirəm. Hə, buyurun xanım, o, hə, bəli, bəli, siz. Hə, zəhmət onu buradan verirsəz, aparacaq, hə. Hə, buyurun. Zəhmət, biz sizinəcək. Mən Nə alınan bir şey deyil? Hə, o qız, oğlanla qızın dostluğu alınan bir şey deyil. Uşaqlar, təşəkkür edirəm, bilirəm, dolusuz, maşallah. Maşallah, əyləşin, təşəkkür edirəm. İndi uşaqlar, nəticəyə varmalıyıq. Deyəcək, Hüseyin müəllim, məsələn, qoydun ortaya, amma bu, belə deyək, bişməmiş, söndürdün. Burada bir məntiq var. Tamam, yaxşı, bir dən siz də deyin. Hə. Hə, buyurun. Kalkın da size görsünler. Ben bu arada dedim, bu misbirlik şerefetinde. Burada da eğitim mesela, yani burada da misbirlik var. Kızla olmanın dostu olurlar. Düz de müeyyen çerçeve olur. Yani kızla kız dostu olduğu için kız her hansı bir oğlanla dostu olabilir. Oğlan da öz oğlan dostuyla olduğu için her hansı bir kızla dostu olabilmez o kadar yazar. Ama yine de yani alınar mı, alınmaz mı, necədir, burada hemşinin bir misbirlik var. Misbirlik var. Anlıklar peşinde yok yani. Tabii tabii, nispilik var ama biz... Ya sırf mesela şu kardeş diyor ki, yok böyle oğlanla oğlan daha yakışıklı kızla oğlan dostu olmazsa değil, bu nispidir. Senin için yakışı olabilir, kimse için yakışı olabilmez, sen yakışı görebilirsen o yok. Yani bu meselelerle mütlak danışmak bence biraz düz değil. Yaş bir nevelle sual versin göre, buyur Yaşar, ne sualın vardı? Tamam, teşekkür ederim uşaqlar. Bunu dəyənəcəyim, nəticəni deyirəm. Genəldə uşaqlar, ümumiyyətlə, bu mövzu bir dənə bu Hüseyin müəllim indi bu seminarda qaldırdı, anlaşılır deyil. Bu tarix boyu bilirsiniz dərslərimizdə, məktəbdə, universitetdə, cəmiyyətdə, klublarda, dərnəklərdə həmişə baş verən hadisələrdən biridir.
Ailələrdə hətta görsən, deyirsən ki, deyirlər ki, bax sən onunla dostluq edirdin, görsən nə yaxşı qızdır, niyə evlənmirsən? Deyilə onunla evlənə gedirsən, tanımadığın bir qız istəyirsən. Bəzən görsən, ailədə bu problemlər də çıxır. Biz burada nəyə axtardıq bu mövzuda? Axtardığımız bir şey var. İnsan xarakter etibarilə təsirlərə məruz qaldığı zaman, təsirlərə, kənardan olan təsirlərə məruz qaldığı zaman ondan çıxış yolu axtarır. O zaman bilmir neyləsin? O zaman gedir, məsələn, bəzən görürsən ki, üzr istəyirəm, girir, məsələn, çata başlayır, birinə məktub göndərir, birinə məktub alır, tanımadığı bir adamdan tanış olur və sonda bir problemlə gəlir, qarşılaşır. Və yaxud da çıxır, həyətə, bayra, bulvara gəzişir şəhərdə, bir oğlanla tanış olur, oğlan bunu belə qəmli, kədərli görüb, onu romantikalan bir xoş sözlər deyir və burada tanış olur. Yəni, bu bağlılıqlar var. İnsan məruz qaldığı təsirlərin çıxış yolunu orada axtarmamalıdır. İnsan təsirlərə məruz qaldığı zaman fikirləşməlidir ki, mən nə etməliyəm? Bunun çıxış yolu nədədir? Məntiqi təfəkkürdən yanaşmaq. Yəni, hər bir şeydə insan ruhi cəhətdən yanaşmalıdır. Bəzən insanlar məsələlərə abstrakt yanaşır, mücərrəd yanaşır. Bəzən insanlara reallığı görmək istəmirlər, həqiqətdən barışmırlar. Sözümün canı budur ki, dəyərli uşaqlar, bu problemimiz indi sadəcə müzakirə yox, bir fikir etibarı ortaya qoyduq. Əlbəttə ki, oğlanla qızın münasibətdən dostluqlar ola bilərmi? Ola bilər də, ola bilməyə də bilər, nisbi də ola bilər, ümumiyyət də olmaz. Bu kimi anlayışlar həmişə olub, olacaq və həmişə də olacaq. Amma biz bir cəmiyyət içində yaşayan varlığı, biz bioloji, sosial, ruhi bir varlığı. Biz hər zaman cəmiyyətə çıxanda özümüzə yeni bir şey axtarırıq, yeni bir insan axtarırıq, dost olaq, söhbət eləyək. Amma biz bilməliyik ki, qarşımızdakı duran adamın səmimiyyətindən istifadə edirəmsə, o mənim bir bacımdır. Əgər bacım olaraq qəbul edirəmsə, bizim Azərbaycan xalqının ümumiyyətlə qədimdən gələn çox gözəl bir adət düşüncəsi var. Düşüncəsində nədir? O sənin bacındır deyə düşünmüşük. Həmişə o sənə, sən onun səmiyyətindən, zəif iradəsindən suyu istifadə edə bilməzsən. Ona görə bu ekvivalenti saxlaya biləriksə, ekvivalent, məsələn, Elvinin sözü xoşuma gəldi ki, bəli, mən ona dostluq eləyərəm, amma o mənim bir bacımdır. Mən onu ailəmə gətirə bilərəm, o mənim bir bacımdır. Həyat yoldaşıma təqdim eləyə bilərəm, o mənim bir bacımdır. Məsələn, bacım olmayıb, onu özümə bacı bilirəm. Bu fəlsəfədən, bu məntiqdən, bu meyardan, bu düşüncədən yanaşsaz, əlbət ki, daha gözəl olar. Hə, o mənim dostumdur. Amma bilmirsən kimdir, nəçidir, bilmirsən xarakteri necədir, bilmirsən ümumiyyətlə ailəcə necə insanlardır. Belə yanaşmaq olmaz. Əgər sən onu özünə bacı bilirsənsə, o sənin artıq ahirətdə də bacın olacaqdır deyə düşünməlisən. Çünki bu çox önəmli məsələdir. Onun görə dəyərli uşaqlar, bunu bir Hüseyin müəllim açıb izah eləmək fikrində deyil, bunu zaten siz özünüz çox gözəl bilirsiniz. Amma xalqımızın gözəl düşüncəsində həmişə biz qonşunun qızına bacı olaraq baxmışıq, dostluq deləmişik, paylaşmışıq, dalaşmışıq, küsmüşük, amma yenə barışmışıq, yenə o bacı düşüncəmiz bizim şunumuzdan sonra olur. Bəli. Deyir ki, siz həyat yoldaşından dost olmayacaqsınız. Bəli, məncə də bir kişinin əvqalını evlənirsə, bunlar həyatda dost olmalıdır. Amma, yəni, üzrəm, mənim evlənəcəyim insan, yəni mənim olduğum kimi 5 dənə, 6 dənə də dostlar varsa, onda deyirəm, onda evliliyi nəyə lazımdır? Məncə sizin nəzərdə tutduğunuz kimi dost artıq bir insanla olmalıdır. Səmimiyyət, məncə, o zaman olur. Amma burada insanların düşüncələri önəmlidir. Bir qrup insanlar var mühafizəkar düşünür, bir qrup insanlar var radikal düşünür. Bir qrup insanlar da buna liberal yanaşır. Ona görə düşüncələri də biz gələn saygı ilə yanaşar. Təşəkkür edirəm uşaqlar. Biz indi bitiririk. Ardan tamaşa eləməyə çalışaq. Bir dənə baş ana dayanır qapının, belə deyək, ana durur orada, qapının yanında, bütün hamısını rəhbəri eləyən o anadır. O ana, bal arısı olan anadır. Yəni, orada gedən qalanlar, çalışan, işləyən zəiflər, xəstələr və s. xaric olunurlar. Həyatda, bizim həyat tərzimiz də bir bal arısının bir o qutusuna bənzəyir. Hər zaman biz fikirləşməliyik ki, əgər bir şeylə toquşmaq istəmiriksə, qarşıda bir, böyük bir konfliktə girmək istəmiriksə, biz həmişə qarşımızdakı olan insanları öyrənməliyik. Öyrənmədən mümkün deyil. Yoxsa xəyal qırıqlığına varacağıq və bunun dalınca da həyatda bədbinlik baş verəcək. Bəyək dediyimin məsələdə insanlar
bəzən baxırlar ki, uzun boyludur. Məsələn, bir böyük şəxsiyyətin adını unutdum çəkməyə. Bir İbrahim Haqqı Həzrətləri var, böyük bir alimdir. Onun bir marifətnamə əsəri var. O marifətnamə əsərində insanları bölür xarakterlərə. Deyir ki, məsələn, insanların o boyuna, buxununa görə baxıb dəyərləndirmir. Onların düşüncə tərzinə, sosial tərzinə, ruhi, iman tərzinə, düşüncə tərzinə görə dəyərləndirir. Yəni, bəzən biz baxırıq ki, maşallah, boylu, buxunlu, qəşəng, gözəl, bahalı bir maşından düşdü, gəldi, deyirsən, Allah nə gözəl. Amma fikirləşmirsən ki, onun içində bəlkə bir ilanlar yatır, bəlkə onun içində bir şeytanlar yatır, bir onu bir danışdır. Məsələn, böyük Mövlananın hikməti sözündən biri də oldu ki, sən deyir, danış, görüm sən kimsən. Yəni, bir sən danış, görək sən nə düşünürsən. Həmişə insanlarda buna diqqət eləmək lazımdır. Bəzən də biz, məsələn, insanların deyək ki, nəyinə daha çox taxılırıq belə deyək, taxıldığımız şey insanların, məsələn, həyata məsələn daha geniş baxmağı. Bir qrup insanlar var ki, həyata geniş baxır. Məsələn, böyük baxır, hər şeyi böyük görmək istəyir, hər şeyi saf görmək istəyir. Doğru deyil. Həyatda reallığı görməlisən, o reallıqda acı da var, şirin də var. Əgər sən bundan barışmazsansa, sabah sən dönüb üsyankar olarsan. Ona görə bizim xarakterimizdə cəmləşən şeylərdən biri də odur ki, sabah bir müsibət, sabah bir bəla, sabah bir xoş bir şey olanda biz bunların hamısını düzgün şəkildə dəyərləndirə bilək. Yaxşı olanda deyək yaxşıdır, pis olanda deyək pisdir, belə demək olmaz. Bir də mən bir misal çəkmişdim, yadda salmaq istəyirəm. Günlərin bir gündə bir dərviş gəlir bir saraya, bir şəhərə, şaha xəbər verirlər ki, dərviş baba gəlib sənin sarayına ziyarət eləməyə. Şah durur yerindən, taxt tacından gəlir qapının yanına, həmən dərvişi gətirir, otuzdur öz taxt tacında. Şah sual verir, deyək ki, dərvişə deyir, dərviş baba, mənə Allah Teala ruzu, bərəkət verdiyi zaman mən çox sevinirəm, çox şadlanıram. Məndən ruzu, bərəkəti alan zaman mən çox özümü alçalmış, özümü aşağılamış hiss edirəm. Dərviş baba dedi ki, əstağfurullah, mən tam əksinə Allah mənə ruzu, bərəkət verdiyi zaman onu insanlara paylayıram, insanlarla paylaşıram. Məndən ruzunu, bərəkəti aldığı zaman şükür edirəm ki, Allah özü bilən məsləhətdir. Yəni biz həmişə acını da, şirini də qəbul eləmək gücünə malik olmalıyıq ki, biz bu dünyada yaşayırıq. Xarakterlərimizi isə biz mütləq balanslaşdırmalıyıq. Mən beləyəm, əcəb bilirəm, yaxşı bilirəm, sən kimsən, özüm bilərəm. Bu doğru anlayış deyil. İndi maraqlı bir, gözəl bir, bizim müqəddəs kitabımızdan olan bir, gözəl bir surədən bir hikməti kəlamlar bunu dinləyək və sonra sizinlə inşallah sağollaşacaq. Günəşə və onun aydınlığına and olsun. Onu izlediğinde aya and olsun. Onu ortaya çıkardığında gündüze and olsun. Onu bürüdüğünde geceye and olsun. Ve onu bina edene and olsun. Yere ve onu yayıp döşeyene and olsun. Ve onu düzgün bir biçimde şekillendirip ona kötülük duygusunu ve kötülükten sakınma yeteneğini ilham edene and olsun ki nefsini arındıran kurtuluşa ermiştir.
Çöplere gömüp kirleten kimse de ziyana uğramıştır. Şüphesiz Allah doğruyu söyledi. Teşekkür ederim. Bak bunu ben düşündüm ki size hediye olarak böyle verdim kulak asasız. Yani hayatta doğrudan da biz çok şeyleri bilmek istedik. Ama bilmediğimiz şeyler bu prensiplerdir. Yani bu prensipler de bizi hemşe ya yükselder ya da bizi aşağı indirer. Ama Allah Teala'dan arzum oldu ki ülkemiz için, bizim cemiyetimiz için, inkişaf eleyen, terakkiye doğru giden devletimiz için faydalı, güzel mehsuldar, birikli, kabiliyetli, medeni, imanlı şahsiyetler olasız. İlk növbədə güzel dost, güzel kardeş, güzel bacı ve ilk növbədə şahsiyet insan olasız. Vətəndaşlığınızla gurur duyasız. Arzum odur ki, xarakterinizdeki olan ən mənfi şeyleri analiz edib, onun ötesinden gelmekdə özünüz Allah'ın gücü ilə bacarasınız inşallah. Sizə və ailənizə və gələcəkdə sizi gözləyən gözəl arzulara inşallah qatılıram və dua edirəm ki, Allah həmişə sizin yardım və yardımçınız olsun və həmişə də işıqlı olasınız. Çətinlikləri özünüz tək başına başarıb çıxa bilməzsiniz. Bunun üçün sizin çıxardan bir Allah var, ona dua edib, o ilə inşallah paylaşasınız. Sağ olun, teşekkür ederim.